Naz edər ətri behişdə telin ətri ilə küləklər. Sənə təzim edəyərlər rükü halında fələklər. Qədəmin dəydiyi yerdən öpərən ali mələklər. Sənə ərbab-ı vəfanın böyük üstadı deyərlər. Sənə məzlumların acizlərin imdadı deyərlər. Beşiyi Kəbəyi əqdəs, özü bir zat-ı müqəddəs. Nə çox isbat-ı müşəxxəs, o əzizlər üçün əziz kəs. Ona dünya evi məhbəs, səsi haqqa çağıran səs. Desələr, adı nədir bəs? Əlidir adı deyərlər. Ona qeyrətli rəsulun kişi damadı deyərlər. Sübh edərsən günü heyran, gecələr mahı münuri. Gözünün sədqəsi ahu, saçının müşkü əsiri. Sənə şahzadələrin sərbəri sultanı, əmiri, mənə aşiqlərinlə xatirin aşadı deyərlər. Desələr məcnunat ay, mən evi bərbadı deyərlər. Nə cavanlıq yaşadım mən, elə gənclikdə qocaldım. Səni gündən xəbər aldım, səni aydan xəbər aldım. Sinəm üstdən neçə qəm dağı qopardıb yerə saldım. Mənə də indiki əsrin yeni fərhadı deyərlər. Buna nakəm qalan eşqin acı fəryadı deyərlər.